Bismillah ve elhamdülillah ve salatu ve selamu ala Resulillah. Eşhedü en la ilahe illallah vahdehu la şerike leh ve eşhedü enne Muhammeden abduhu ve resuluhu. Amma ba'd. Sual verilir ki bu cemaatlara mensup olan insanlar, hansı ki o İslami cemaatlar adlandırırlar ya özlerin, İslami cemaatlar. Bu cemaata mensup olan insanlar bidətçi sayılır mı? Şeyh cevabında deyir ki, bu cemaatlara görədir. O cemaat ki, kitab və sünnəyə müxalifdir və bu cemaata mənsub olanlar bidətçi sayılır. Şeyh Bəkir bin Abdillah Əbu Zeyd rahimahullah firqələrə, hizblərə, partiyalara və İslami cəmaatlara mənsub olmağın hökmü adlı kitabında deyir ki, 96-97-ci səhifədə bir nəfəri ümmət üçün çıxardıb, bir nəfəri gətirirlər, ümmət üçün çıxardırlar və onun yoluna dəvət edirlər, deyir, bu icazəli deyil. İcazəli deyil ki, bir şəxsi gətirilsin, ümmət üçün qoyulsun və onun yoluna dəvət olunsun və bu yola görə dostluq və düşmənçilik qurulsun. Bu yalnız və yalnız Peyğəmbər sallallahu aleyhi və səlləmə aiddir. Kim Peyğəmbərdən başqasını gətirərsə, çıxardarsa, o azmış bidətçidir. Eləcə də Şeyxülislam İbn Teymiyyə buyurur ki, fətavada və leysə li əhədin ən yansubə lil ümməti şəxsən yədu ilə tariqətidir. Heç kəsə icazəli deyil ki, ümmət üçün bir nəfər gətirsin, bir şəxs gətirsin, çıxartsın. Məsələn, bu cəmaatlar var da, məsələn, Seyyid Qutubdur, Həsən Əl-Bənnədir, Mahmud Əfəndidir, məsələn, Mövlana Cəlaləddin Rumidir, çıxardıb gətiriblər, hə? Şəxsi. Onun yoluna dəvət edir. Onun üzərində dostluq və düşmənçilik qoyur. Peyğəmbər sallallahu aleyhi və səlləmdən başqa və yaxud hər hansı bir kəlam gətirsin Allah və Rasulunun kəlamından başqa və yaxud sələflərin icma etdiyi məsələlərdən başqa və həmin o sözə, etiqada, kəlama görə dostluq və düşmənçilik qursun. Heç kəsə bunu etmək caiz deyil və bu əksinə bidət əhlinin yoludur, feylidir. Hansı ki, özlərinə bir şəxs götürürlər və yaxud bir kəlam götürürlər, bununla ümmətin arasını parçalayırlar. Bu kəlama görə dostluq düşmənçilik qururlar və yaxud bu nisbətə görə dostluq və düşmənçilik qururlar. Və Şeyx Bəkr Əbu Zeyd, Şeyxülislam İbn Teymiyyənin bu sözünü zikr eləyəndən sonra deyir ki, bu da deyir, çoxlu cəmaatların, hizblərin, İslami hizblərin, partiyaların və cəmaatlarının hal-hazırdakı halıdır bugün. İndiki cəmaatlar var, hizblər var. Hansı ki, o cəmaatlara özləri nisbət eləyirlər. Onların halı hal-hazırda budur. Özləri üçün bir şəxs götürürlər. Hansı ki, onların başçısıdır, öndəridir, lideridir. Öz dostlarını sevirlər, kim ki onlarla da onları sevirlər və öz düşmənlərinə düşmənçilik qururlar, kim ki onlardan deyil, onların partiyasından, hizbisindən deyil, onlara düşmənçilik eləyirlər və öz liderlərinə, başçılarına fitva verdiyi bütün şeylərdə itaat eləyirlər, kitab və sünnəyə qayıtmadan və onlardan dəlillərini soruşmadan ki, bu sözü və yaxud bu fitvanı nəyin üzərində vermisən. Bu nə idi? Bu, yəni, cəmaatlara mənsub olmağın hökmü idi ki, cəmaatlara mənsub olanlar kimdir? Bidətçidir. Kim ki, İxvanul Müsliminə mənsub olursa nə olur? Onlardan alır.